Şuşa şəhərində yerləşən Qazançılar kilsəsinin güya Azərbaycan Silahlı Qüvvələrinin raket zərbəsi nəticəsində zərər görməsi Ermənistanın beynəlxalq miqyasda apardığı çirkin kampaniyanın tərkib hissəsidir. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin rəis müavini Azər Cəfərli Qarabağda dağıdılmış mədəni abidələrə həsr olunmuş tədbirdə belə dedi. Bildirdi ki, işğal altında olan bütün mədəni irs nümunələri, o cümlədən Qazançılar kilsəsi Azərbaycan xalqına məxsusdur. Şuşa şəhərinin kənarında yerləşən bu kilsənin inşası 1883-cü ildə yekunlaşdırılıb. Abidənin 1981-ci ildə bərpasına qərar verilib. 1985-86-cı ildə bərpa işləri yekunlaşıb. Bu kilsə qanunvericiliyə zidd olaraq 3 dəfə dırnaqarası təmir bərpa prosesindən keçib. Qazançılar kilsəsi də siz dediyiniz o tarixi rakursda bunu anlayaraq və onun daha dərin tarixi materiallarını özümüzdə əlbəttə ki, bir rəhbər kimi tutaraq, lakin bu bizim milli mədəni irsimizin bir hissəsidir və biz buna sahib çıxacağıq və əlbəttə ki, dövlətimiz artıq qeyd etdiyimiz kimi Azərbaycan Prezidentinin fərmanı əsasında müvafiq inventarlaşdırma hazırda abidələrin bugünkü durumu, onların vəziyyəti, onlarla bağlı hansı təxirəsalmış tədbirlərin görülməsi ilə bağlı geniş, mərhələli və planlaşdırılmış bir fəaliyyətin əsasını qoymuşdur və bu abidələrin mühafizəsi də məsələn fərmana uyğun olaraq konkret bu halda Mədəniyyət Nazirliyi tərəfindən həyata keçiriləcəkdir. Sonuncu bərpa işləri zamanı abidə ilə bağlı bir sıra faktlar aşkarlanıb. Kilsənin bərpa layihəsinin müəllifi Profesor Fəxrəddin Miralayevin apardığı araşdırmalar bu kilsənin erməni memarlıq üslubunda inşa edilmədiyini və daha çox ibadətgah kimi istifadə olunduğunu deməyə əsas verir. 1987-ci ildə hazırlanmış pasportun da Qazançılar kilsəsinin qədim Zərdüş məbədinin üzərində inşa olduğu qeyd olunub. Qazançılar kilsəsi erməni dilində deyil, yəni erməni bədii dilində tikilməyib. Bu daha çox rus bədii dilidir. Daha doğrusu pravoslav. Gürcistanda bir Çromi deyilən bir kilsə var. Məsələn, Çromiyə daha yaxındır. Və yaxud da Suzdalın filanın kilsələrinə daha çox oxşayır. Üçnefli bazilikadır bu. Bu rus kilsələrinə aid bir şeydir. Ruslarda var belə bir şeylər. Məsələn, yenə də Vladimirdə, Suzdalda, Franda, orada, burada. Yəni belə uzun pəncərələrdir. Qeyd olunub ki, Azərbaycan ordusunun işğaldan azad etdiyi rayonlarda yerləşən tarix mədəniyyət abidələrinə olan müdaxilələrinin dərəcəsinin müəyyən edilməsi məqsədilə müvafiq monitorinqlər aparılacaq. Abidələrin bərpası həyata keçiriləcək. Mədəniyyət Nazirliyinin məlumatına görə Ermənistan Azərbaycana təcavüzü nəticəsində işğal edilmiş ərazilərdə yerləşən 808 mədəniyyət sarayı, klub və mədəniyyət, 85 musiqi və rəssamlıq məktəbi, 100 mindən çox eksponatın toplandığı 22 muzey və muzey filialı, 4 rəsm qalereyası, 4 teatr müəssisəsi, 2 konsert müəssisəsi, 8 mədəniyyət və İstirahət Parkı, Qarabağ münaqişəsinə qədər dövlət qeydiyyatına alınan 700-dən çox tarix və mədəniyyət abidəsi talan edilib. O cümlədən Cəbrayıl rayonunda 11 və 15 aşırımlı Xudafərin körpüləri, Kərbəcər rayonunda Gəncəsər və Xudavəng məbədləri, Ağdam rayonunun Xaçın Türbəli kəndində məqbərə, Füzuli rayonu ərazisində dünyanın ən qədim sakinlərinin yaşayış məskənlərindən biri Azıq mağarası, Şuşa dövlət tarix memarlıq qoruğu erməni vandalizminin qurbanına çevrilib. Nailə Sənova, Rüfət Ələkbərov, CBC.